Müğənni, Xatirə İslam, Zaurla günaydın verilişinə qonaq olub. Axşam az xəbər verir ki, sənətçi, aparıcı Zaur Baxşəliyev üçün həyat yoldaşı Fəxrəddinə yalan danışdığını deyib. Fəxrəddinə nə cavab verəcəm? Mənə dedilər ki, Dilavər verilişdədir. Ona görə də atasından icazə aldım. Oğlumu gətirdim. Məktəbə getməyib buna görə. Əgər efirə Dilavər gəlməsə, məni evə buraxmayacaq. Belə çıxır ki, mən Fəxrəddinə yalan danışdım. Təhsil işlərinə qarışmıram. Çünki çox çətin məsələdir. Atası edir.